Mən biləndə ki, sən qonaqsan, sənlə kəllə-kəlliyə gələcəm. Özümü yığıb yığışdırdım. Təbii fəlakət. Təbii fəlakət mənəm də. Elşad Xosi mələyin öpüşündə doğrudan öpüşürdü, yoxsa yalan pıştanıyım. Sən bir dənə bura gör. Kimsən, neysən? Nə deyirsən sən, ey yox. Ya Elşad, ya Xosi, ya müəllim. Ağıllı ol. Sən bunun üçün gəlmişsin. Bak Xosi, full paketəm, raketəm, zır paketəm, ey yox. Xarici repçilər nə bax baxırsan, pullardan istifadə edir. Bunun mənası nədir? Əli salaşağı, Elşad Xosi beyni çönəndə nağar. Nağara qayır. Snoop Dogg döyər, yoxsa Eminem? Kiminsə ağzının üstündən vurmuşsan, yoxsa replə demişsən sözü? Ağzının üstündən nətər replə demişəmsə? 72 ildir mən bu sənətdəyəm, hələ bir dənə tatım yox. Ağıllı olun, mütalə edin, kitab oxuyun. Bunun nəyi xoşuma gəldi? Özü şərait yaradır ki, bunu palçıq edeyim. Sağ qurban olaraq. Xüsusi sponsor Bizon Enerji, sponsor İdə Parfümeri, FAV avtomobilləri, təşkilatı dəstək Kasap Dönər.